اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار، ولا جعله الله آخر الأهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليك يا باب الحوائج، السلام عليك يا أبو الفضل العباس ورحمة الله وبركاته. سلام عليكم عزيز حرمتلي دوستlar. الزهرة قناة izleyenler. Fıtrıs programı yeni bir bölümde sizlerin hizmetinize oluruz inşallah. Və salamlar Zətirə Qabı Abdullah Hüseyin aleyhissalam və qardaşı Abulfadl Abbas aleyhissalama. Gidəq nəvəl təmas və səyləq salam versin Qabı Abdullah Hüseyin aleyhissalama. Salamun aleykum, səsiyiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun salam verin Qabı Abdullah Hüseyin aleyhissalama və qardaşı Babul Havaç Hazreti Abulfadl Abbas aleyhissalama. Assalamu aleykum ağa. Esselamu aleyke ya Ebi Abdillah, Esselamu aleyke ya Ebne Resulullah, Esselamu aleyke Alal Hüseyin, Esselamu aleyke Ali İbni Hüseyin, Esselamu aleyke Vlad-ı Hüseyin, Esselamu aleyke Ashab-ı Hüseyin, Esselamu aleyke ya Gamer-i Ben-i Hasim, Esselamu aleyke ya Ebul Fazl-i Abbas İbni Amir el-Mümini, Esselamu aleyke ya Mevlana Sahib el-Esir el-Zaman, Esselamu aleyküm ve Rahmetullahi ve Berekatuhu. Qatibə lənət yaxsın, ki gözlərim qurban yaxsın, tuz dadaqlarıma qurban yaxsın, tuz balalarıma qurban yaxsın, tuz bazı qardaşlarıma qurban yaxsın. Yaxsın, səni on verirəmlənin Zəhrə Salamı Ləlixanın xatirinə. Bizi yaradan Allahdan istə, ağamız İmam Zaman Aleyhisselamın zöhrün təzil eləsin. Ağamızın gəlişi ilə bütün bizi yaradan Allah'a səmimi qəlblə ibadət edənləri, möminləri, möminələri, ümumiyyətlə şiələri sevindirsin. Ya Hüseyin, səni an verirəm uzağında yatan körpə balacı Əli Əsgər əleyhissalamın xatirinə. Bizi yaradan Allahdan istə, bizi bir anlığa da olsa başına bıraxmasın, nəzərin üstümüzdə nəsiz deyiləməsin, bizi düz yola hidayət eləsin, nəfsimizlə mübarizə aparmaqda bizə yardımcı ol, köməkli eləsin. Bizim hacətlərimizi versin. Bizi namərdlərə möhtac eləməsin. Assalamu aleykum və rəhmətullahi və bərəkatuh. Təşəkkür edirəm ağa, sağ ol. Allah ziyarətiyiz və dəələriyiz qabul etsin, inşallah. Salamun aleykum, səsiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun salam verin Qabı Abdullah Hüseyin aleyhissalama və qardaşı Abulfadl Abbas aleyhissalama. Salam aleyküm. Aleyküm assalam. Ya Abu Abdullah, ələlər və ələt həllət ınaq. Aleykə minni, salamunlar əbədən məbəqit və bəqiyyəllə əlimənlar. Ələcələhul axır ələhdimi ziyatikum. Assalamu aleyküm Hüseyin, vəliyibnə Hüseyin. Ələ övladu Hüseyin, ələ əshab Hüseyin. Əs-salamu aleykə Fatımətə Zəhra, Seyyidət Nisa-ı Aləm. Fəaliyyə tənəkunnə məhəbun fəhnə fəhzən fəhzən əzimə. Əs-salamu aleykə qərib əl-qürabə. Əs-salamu aleykə münəzzüafə. Əs-salamu aleykə Sultan, ya Şahxurəsan, ya Bəl-Həsən, ya Liyəbnə Musərizə. Fəhnə fədaç və rəhmətullah bərəkatu. Əs-salamu aleykə Əmir əl-Mömin, əs-salamu aleykə. Həsən Əsbaba, Əs-salamu aleykə Zeynəb-i Kubra, Əs-salamu aleykə Əli Əkbər Əli Əsgər, Həzrəti Qasım Əzrəti Qəyə Cəmiyyət Şəhidi Şöhədə, Əs-salamu aleykə Əbəl Fəzl Abbas, salam olsun sənə Qəmər-i Münir Hacı, Əs-salamu aleykə Bəqiyyətullah, salam olsun sənə ya İmam Zaman, ya Əbə Salih, ya Rəbbəl Hüseyin, ya Haqqı Hüseyin, İşvi Sədə Hüseyin, Zuhru Öcəti, Allahümə salli Allah, Muhammedin və Al-Muhammed və rəhmətullahi və bərəkatuhu. Ağacan öz intiması dua ilə sənin duun tez qəbul olandı. Hara geçsimizdən sarı dua ilə gələ ərvən ziyarətimizə qismət olsun. Allah razı olsun onuzdan, inşallah.
Allah ziyarəti zədələri iz qabili. Sınav inşallah bu yaxın zamanda qismət zor gələs. Yaxından ziyarət edəs və salam ərəsə qabı Abdullah Hüseyin aleyhissalam və qardaş Əbülfadl Abbas aleyhissalamə. Salamun aleykum, səsiyiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam məyən əqabə Abdullah Hüseyin aleyhissalam və qardaşı və həvəc Həzrət Əbülfadl Abbas aleyhissalamə. Salam əlikə ağa qardaşım. Əssalam əlikə bi Əbdullah, əssalam Rəsulullah, əssalam ələl Hüseyin və əliyə Hüseyin, əshab əlisin, əssalam əlikə qomları qələ əbəfəzlər, əssalam əlikə xanım Zeynət, əssalam körpər qayyə səkinə bax. Əssalam əlikə əli əsxər ələt və cənadi qazi, əssalam əlikə kəlbalar əsirlər, əssalam əlikə əsləm başlar, əssalam əlikə 70 kəlbalar şəhidi. Əssalamu aleyk Azərbaycan şəhidə, əssalamu aleyk iş şəhidi mahsəm. Məndən salam olsun o kəsilən başlar. Məndən salam olsun Kəlbəla acında tək qalan Hüseynə. Məndən salam olsun başsız bədən Hüseynə. Məndən salam olsun o susuz dodaqlara. Məndən salam olsun kəsilən 72 başa. Məndən salam olsun qozu Əbül Fəzlara. Məndən salam olsun suya gedib Ümmin Həzrəti Abbas, məndən salam olsun bizim də qocalar xanım Zeynəbə. Məndən salam olsun baba Naləsinə, körpər Qayyə Səkiniyə. Məndən salam olsun Hüseyni qucağına, oxlamış körpə Ələsxərə, Ələkbərə, Toyli Bastı Qanadı, Cənab-ı Qasirə salam olsun. O kəsilən başlara salam olsun. 70-i Kəlbəla şəhidinə məndən salam olsun. Şəhidim Qasirə məndən salam olsun. Siz dodaqları qəfədə ya Hüseyin, kəsilən başı qəfədə ya Hüseyin, tək qalan canı qəfədə ya Hüseyin, ya Hüseyin, çağır qonağın olaq ya Hüseyin, çağır zavvarın olaq ya Hüseyin, Hüseyin aşıqlarını çağır gəlsinlər zavvarın olsun, ya Hüseyin içində də biz gələk zavvar olaq ya Hüseyin. Ey başsız bədən Hüseyin, çağır qonaq olaq sana ya Hüseyin. Məndən salam olsun Fatmiyyə Zəhraniyə, məndən salam olsun Həzrət Əli Əleyhissalama, məndən salam olsun 124 min peyqəmbərlərə, 72 kəlbalar şəhidinə, məndən salam olsun 5 kimsələrə, məndən salam olsun 12 imamımıza, İmam Zaman ağamıza salam olsun. Ya Hüseyin, hamı salam ver, hamının salamını qəbul elə, içində də mənim salamımı qəbul elə, Allah üzü hörmətlə salamımızı qəbul elə, ya Hüseyin. Ey yaralı Hüseyin, cəmat xəstələrə şəfa ver, içində də körpə Əleydənin şəfasını ver. Ya Hüseyin, müşkül işlərimizi asan elə, iltimas doları qəbul elə. Ya Hüseyin, özün yaralısan, ya Hüseyin, özün köməkdir, ya Hüseyin, hacətlər... Elə ya Hüseyin, ya Allah İmam Hüseyin xatirinə günahlarımıza bağışla, ölənlərimizin günahını bağışla, biz öz başımıza bıraxmayı Allah ölənə kimi günahlarımızı bağışla, öz günahlarımızı bağışla da bu dünyadan köçələmə ya Allah, ya Allah yollarım az gələ, Kəlbəla eşqinə gələ, gələ ziyarət elə, ya Allah, ya Allah, ya Allah, ya Hüseyin çağır zabbarın olaq, qonaq olaq, ya Ya Hüseyin, ya Hüseyin, ağa Allah köməkdə dursun canına, can sağlığı versin, Allah köməkinizdə dursun. Bir verirsə kimin əməyi varsa Allah canına sağlıq versin, rəhbəriniz başda olmaqla hamınızın Allah canınıza sağlıq versin. Allah ziyarətiyiz, o dələriyiz, qabul etsin inşallah. Salamun aleykum, səsiyiz Kərbəlayı mühəllədən pəxş olur. Buyurun, salam məyən əqabə Abdullah Hüseyin aleyhissalam və qardaş Əbülfadl Abbas aleyhissalamə. Salam əleykə Əlal Hüseyin, salam əleykə Əli İbni Hüseyin, əssalam əleykə Evladın Hüseyin, əssalam əleykə Əsabın Hüseyin, əssalam əleykə ya sahib əssalam, əssalam əleykə ya Kəmə bəni haşı, Allah sənə aldırıyam. İmam Hüseyin xatirinə, İmam Zaman ağamızın xatirinə fərqələb, ziyarallah, onun anamın günahlarına keç. Öz günahlarımızın da üstə əhsü qələmizdək. Ağamızın gəlişini adil elə, ya Rəbbim, ya Rəşilallah. Hansı günahlarımız ağanın gəlişinə mani olubsa, ilahi fərqələb, ziyarallah, o günahlarımızın əhsü qələmizdək. Dünyamıza düzəliş verir, ya Rəbbim, ya Rəşilallah. Sağ ol ağa, Allah köməyini qılsın, Allah sizə razı olsun. Allah ziyarətiyiz və dələriyiz qabıl etsin, inşallah.
السلام عليكم ساسيس كربلاي مهلادن فخشلور بين السلام من غاب عبد الله الحسن عليه السلام وقرداش باب الحواج حضرته ابو الفضل عباس عليه السلام. السلام عليك يا ابا عبد الله. السلام عليك يا ابن رسول الله. السلام عليك يا ابن امير المؤمنين علي ولي الله. السلام عليك يا ابن فاطمه الزهراء سيده نساء العالمين. السلام عليك ولا ولدك الشهيد الرشيد ابو الفضل عباس ابن امير المؤمنين. السلام عليك شهداء كربلاء جميعا ورحمه الله وبركاته. سيد الشهداء امام حسين عليه السلام كربلاء شهيدنا كربلاء سرنا سلام الله 14 معصوم عليه السلام مرا سلام olsun. Allah tebaraka ve teala Kərbəlanın yollarını açsın, tezliklə zəvvar olaq. Ərbiyə ziyarətinə gələn Seyyid Şadi İmam Hüseyin əleyhissalamın zəvvar olaq. Allah tebaraka ve teala sizlərdən də razı olsun ki, bu verişləri təşkil eləmişsiniz. Sağ olun, çox sağ olun. Allah ziyarətiniz və dualarınız qabul etsin, inşallah. السلام عليكم ساسيس كربلاي مهلا دم فخشلور بيرو سلام من غاب عبد الله الحسين عليه السلام وقرضا شباب الحواج حضرته ابو الفضل عباس عليه السلام. السلام عليكم. وعليكم السلام. السلام عليكم يا عبد الله. كأن الارواح التي حلت بنائك عليك مني سلام الله ابدا. وبقيت وبقي الليل والنهار فرجل الله اخر السلام على الحسين وعلي بن الحسين بلا أولاد الحسين بلا أحباب الحسين سلام olsun جزء من فيكم بدل سلام olsun عند سلام olsun أبو الفضل سلام olsun أنا مزينة الله إمام زمان أغان زهرن تعزيل رسم إن شاء الله. Allah öz qüdrətiylə bu yolları açsın. Hər elimizə bir Kərbəla ihsan edəsin. Sağ olun, Allah sizdən razı olsun. Allah ziyarətiniz və dualarınız qabul etsin, inşallah. بسم الله الرحمن الرحيم. السلام عليك يا وارث آدم صفوة الله. السلام عليك يا وارث نوح النبي الله. السلام عليك يا وارث إبراهيم خليل الله. السلام عليك يا وارث موسى كليم الله. السلام عليك يا وارث عيسى روح الله. السلام عليك يا وارث محمد حبيب الله. السلام عليك يا وارث أمير المؤمنين ولي الله. السلام عليك يا ابن علي المرتضى. السلام عليك يا ابن فاطمة الزهراء. السلام عليك يا ابن خديجة الكبرى. السلام عليك يا ثار الله وابن ثاره والوتر الموتور. أشهد أنك قد أقمت الصلاة وآتيت الزكاة وأمرت بالمعروف ونهيت عن المنكر وأطعت الله ورسوله حتى أتاك اليقين. فلعن الله أمة قتلاتك ولعن الله أمة ظلماتك ولعن الله أمة سمعت بذلك فرضيت به. يا مولاي يا أبا عبد الله أشهد أنك كنت نورا في الأصلاب الشامخة والأرحام المطهرة لم تنجسك الجاهلية بأنجاسها ولم تلبسك من مدلهمات ثيابها وأشهد أنك من دعائم الدين وأركان المؤمنين
وأشهد أنك الإمام البر التقي الرضي الزكي الهادي المهدي، وأشهد أن الأئمة من ولدك كلمة التقوى وإعلام الهدى والعروة الوثقى والحجة على أهل الدنيا، وأشهد الله وملائكته وأنبياؤه ورسله إني بكم مؤمن وبإيابكم موقن بشرائع ديني وخواتيم عملي، وقلبي لقلبكم سلم وأمري لأمركم متبع، صلوات الله عليكم وعلى أرواحكم وعلى أجسادكم وعلى أجسامكم وعلى شاهدكم وعلى غائبكم وعلى ظاهركم وعلى باطنكم. بأبي أنت وأمي يا ابن رسول الله، بأبي أنت وأمي يا أبا عبد الله. السلام عليكم ساسيس كربلاء مهلا دم بخشولور ويرون سلام يا نغابة عبد الله الحسين عليه السلام وقرداش أبو الفضل عباس عليه السلام. سلام أغا. وعليكم السلام. سلام olsun İmam Hüseyin ağama, salam olsun Əbəlfəz ağama. Salam verirəm Həzrəti Əliyə, salam verirəm xanım Zəhrayə. Salam olsun xanım Zeynəbə, xanım Rübəyə. Sizin qurban bayramınızı da təbrik edirik. Bütün müsəlmanların bayramını təbrik edirik. Azərbaycandan, Lənkərandan zəng eləyirik. İnşallah sizdən bir xahişimiz var. Bizi orada İmam Hüseyn'in zəvvarı olmaq yenə istəyirik. Ərbəyində bizi çağırsın yenə də. Əbəlfəz ağanın, İmam Hüseyin ağanın. Bütün orada uca məqamları ziyarət etmək istəyirik. Xanım Zeynəbin yürüyüşünə qoşulmaq istəyirik biz də. Xahiş edirik ağa bizi. Həzrət Hüseyin'in Ərbəyində bizi çağırsın. Sağ olun ağa. Allah ziyarəti zəvada alariz qabul etsin inşallah. السلام عليكم ساسيس كربلاء مهلادن بخشولور ويرون سلام من نغاب عبد الله الحسين عليه السلام وقرداش أبو الفضل عباس عليه السلام. سلام olsun سيدبرة سلام olsun أستردن أريم سيدي شورابيدن مطلبم باردي مشكلم باردي بالام إبلام بي دعاء لي بركة أطمة تشطي إن شاء الله. Allah ziyarətinizi və dəələriniz qəbul etsin inşallah. السلام عليك يا ابن رسول الله، السلام عليك يا ابن نبي الله، السلام عليك يا ابن أمير المؤمنين، السلام عليك يا ابن الحسين الشهيد، السلام عليك أيها الشهيد، السلام عليك أيها المظلوم وابن المظلوم. لعن الله أمة قتلتك، ولعن الله أمة ظلمتك، ولعن الله أمة سمعت بذلك فرضيت به.